Ya sən şahzaddır da, təbrik edirik Səmirəyi də. Təəssüratlarımız bölüşə bilərsən bizlə qısaca? Təəssüratlarım, yəni, heç nə, sadəcə həbsdə idi, həbsxanadan çıxdı. Azadlığa çıxdı, yox, həbsxanadan çıxdı. İlk dəfə eşitəndə ki, belə bir şey olacaq, məsələn, nə fikirləşdin ilk? Məsələn, çıxıb bunu eləyəcəm, məsələn. Mən çıxandan sonra bunu eləyəcəm. Söhbət aksiyadan getmir, deyil mi? Ümumiyyətlə, çıxıb bunu eləyəcəm, məsələn. Çıxıb bunu, sözün açıq çıxıb gəlb yatmaq istəyirdim. İmkan vermədi, yəni. Bu... Çox sağ ol, deyəsin. Hələ əldi, sizi bir şey keçməmişdim. Mən bu qədər qonaq olacağını da keçməmişdim, sağ olsunlar. Hətta daha çox ola bilərdi, sadəcə demək olar, eyni vaxtda bıraxıldı zalımız və ayrı-ayrı edə bilərdi. Ama bıraxılmayanlar var, inşallah var. Kəş daha çox bıraxılardı, ev yox, bizə də hazırdan gələrdir, amma düzənək, ümid eləyə düzənək. Başqa nəsə səni izləyən adamlara və əmin ol ki, minlərlə adam sənin azadlığa çıxmağı gözlürdü, bu ciddi rəqəmdir yəni. Dəqiq rəqəmdə, onlar nə demək istərdin, ürək sözləri, yəni, bunlar adamlar sən illər gözləyir. Bilirsiniz, lider gözləməyə ehtiyac yoxdur, yəni, hər kəs özü, belə deyək də, siyasiləşməlidir. Həll edə verməlidir, problemləri həll edəməlidir. Biz liderlər elə də güvənilir adamlar deyillər. Hamısının diktator olma potensialı var. Odur ki, yəni, liderlərə çox da bel bağlamaq olmaz. Yəni, mənim də lider kimi görməsinlər. Yox, mən elə bir, özümdən elə bir potensial görmürəm, nə də ki, elə bir iddiam yoxdur. Sadəcə hamının içində, hamının arasında, hamilə bir yerdə ümid edək, nəyəsə, nələrəsə tarix göstərir. O potensialı olan, olacaq adamların hamısının heykəlini aşıtmaq potensialı da səndə görürük. Bir daha təbrik edirik. Heykəli aşıtmaq... Simbolik olaraq dedin, deyilindir. Nə istəsən eləyə bilərsən, heykəl səni. Palyaq Rəssam Kuczynski'nin bilirlər, Facebookda məşhur belə bir heykəli var onun. İnqilab adında əsəri var, rəsm əsəri. Birini aşırdır, o biri gəlir. Heykəlin İnqilab, İnqilab nədir heykəli aşırdılar, onun yerinə belə bir təzdən. Və o dörd heykəl turbanın altından çıxır, sanki bir svastika şəkildə. Yəni, ümid eləyək ki, nəyəsə çalışırıqsa, bu həmin o nəticələrdən, nəhayətində həmin çax fırlanır, yəni həmin şey olmaz. İndiki vəziyyətsə, çox da, yəni, açıqı çox da böyük mənada eyforiyaya qapılmaq lazım deyil. Amma hər halda gözləməliyik, fikirləşməliyik. An gələndəsə artıq gözləmək lazım deyil. Həqiqə o anı düzgün tutmaq lazım. Tam olaraq neçə müddət içərdə oldu? 2 il, 10 ay, bugün 17-ci, 2 il, 10 ay, 1 həftə. İnşallah bu müddət ərzində təzə spreylər çıxıb da məncə, maraqlı olanlar. Yes, bax, içərdən bayaq qədər məlumatlar gəlirdi ki, sizə orada münasibət digər siyasi və digər məhbuslardan fərqlidir. Və bu fərqlidir, yəni sizlə bərabər bəlkə başqa siyasi məhbuslar da içərdə idi. Nə dərəcə edirəkdir, yəni hansı nəzarətlər var idi? Mənlə digər məhbuslar arasında yaxşı. Yəni sizə nəzərən digər məhbuslarla sizin aranızda fərq. Yəni, ümumiyyətlə... Siyasi məhbuslar, yoxsa ümumiyyətlə... Siyasi məhbuslar və yaxud da adi məhbuslar arasında. Fərq deyəndə ki, bilirsiniz necədir. Məni hansısa məqam gözləyib orada hansısa dolayı ya birbaşa yollarını təzdiq eləyə bilərdilər. Eləyirdilər, elədilər, eləyirdilər vaxtdaşı olaraq. Amma bilirsiniz necədir. Mən siyasi məhbusam, digərləri siyasi məhbus. Biz cinayət eləmi tutmuşuq. Amma həbsxanada əziyyət görən insanlar cinayət eləyib, amma o elədiyi cinayətə uyğun münasibət görmür. Yəni ki, o cəzalandırılıb, bu adam həbsxanaya artıb cəzalandırılıb, amma o cəzalandırılma qanuni yolları, yöntəmlərdən kənara çıxıb təzyiq görürlər, işgəncələr, döyülmələr, hətta ölüm həddinə çatdıracaq qədər döyülmələr, bütün bir şeylər baş verir. Mən fikirləşməyəm ki, hansısa siyasi məhbusla bağlı buna gedilə bilər, buna cəsarət eləməzlər. Dolayı yoluna təzyiqlər vaxtdaşı olaraq olur. Bu periodda da oldu, mənə qarşı, digər məhkum dostlara qarşı olur. Amma, belə deyək, qara dustaq deyirlər də indi.
kriminal aləmdə, yəni cinayət aləmdə, qara tutaq, yəni məhkumlar da bizim kimi sadə, belə və yaxında biz də, orada yaxın biz də qara tutaq, söhbət ona getirir. Bu insanlara çəkdiyi əziyyət əksəriyyətinin, hər hansı bir siyasi məhkumun çəkdiyi əziyyətdən daha artıqdır. Məni məsəl üçün bir dəfə döyərlər, işgəncə eləyərlər, mən haqqı eləyərəm, haqqı qaldıraram, insanların virtual və yaxud belə birbaşa dolayı olan dəstəyini görərəm. Amma digər məhkumların cinayətə görə və yaxud hətta cinayət eləmədiyi halda belə, yəni tutub siyasi məhkum olmasa belə, cinayət eləmədiyi halda tutulan məhkumların vəziyyəti bizdən daha yaxşıdır, mən deyə bilmərəm, haqsızlıq olar və bir siyasi məhkum kimi orada olan şəxsin, yəni belə deyək, bəlkə də vicdani borcudur bu şeylərə qarşı çıxsın. Amma çox problemlər yaradılır ki, artıq bir siyasi məhbusa orada onun qarşısını almağa çətinlik çəkir. İnsanlar necə ki, açıq cəmiyyətdə qorxurlar gücdən. Bu da həmin bu cəmiyyətin kiçik bir miniatür formasıdır. Bu cəmiyyətdə güc tətbiq olunur, həbsxana cəmiyyətində. Güc tətbiq olunur və o güc qorxmaq üçün tətbiq olunur. Yəni, haqsız yerə döyülmələr, hətta xəstə adamların belə döyülməsi baş verir, korrupsiya halları. Bir siyasi məhbusla bu baş vermir orada. Bir siyasi məhbusla, əgər belə deyəkdir, hə, artıq bəli, mən siyasi məhbusam, vicdan məhbusuyam, siz mənimlə qanunsuz hərəkətlər eləyə bilməzsiniz ritorikasına danışırsa, ona qarşı bu hərəkətlərə dolayı yoluna gedə bilərlər, dolayı təzikdir. Amma digər məhkumların vəziyyəti bizdən ağırdır. Bəli. Sizə heç gəlib bildiriblərim ki, əfərzəsi yazın, sizi buraxaq, müəyyən zaman ərzində? Bəli, oldu, bu son yarım ay ərzində belə bir şey baş verdi. Orada həmin bu dediyim təzik də bundan bağlı oldu. Bir həftə ərzində təxminən belə bilir, mənəvi çöküş yaşatmaq üçün onların düşüncəsinə görə, siyasi məhbusa hədə qorxu yolu ilə və s. ilə olan planlı verilmiş sifarişlər idi də. Yəni, bu şeyləri, təbii ki, onlar birbaşa eləmirlər, özə birbaşa onları eləmirlər. Dolayı yollarla, dolayı çox orada, çox metodlar var, çox üsullar var, sadalamaq məncə vaxta var. Bu dolayı üsullarından təzik elədilər, eləyirlər başqalarına, mənə də elədilər. Bu son dövrdə, bu həmin bu məqamda, bu ərəfəsində olundu belə bir şey. Deyərim ki, istədiklərini almadılar. May ayında nə planlarınız var? May ayında nə planlarım var? May ayında imkan olsa qeyb imtihanı verəcəm, amma istəyirdə qalan 2-3 dənə imtihanı. Bu izləyicinin birinci sualı idi, ona səsləndirdim. Və başqa? İlkinləşdirir. Təşəkkür edin.